Azərbaycanın quru sərhədlərində dövlət miqrasiya xidmətinin bölmələrinin yaradılması prosesi davam etdirilir. Bu haqda xidmətin sədri Vüsal Hüseynov bildirib. Onun sözlərinə görə, Bakı Şəhər Regional Miqrasiya İdarəsi də əsaslı təmirdən sonra tezliklə müasir tələblərə cavab verəcək şəkildə fəaliyyət göstərəcək. Lakin yaxın vaxtlarda Azərbaycana gələn əcnəblərin işini asanlaşdıracaq mobil tətbiq etmə də hazırlanır. Dövlət miqrasiya xidmətinin hazırda göstərdiyi elektron xidmətlərin sayı 12-dir. Lakin biz xidmət tərəfindən artıq miqrasiya xidmətinin xüsusi bir mobil tətbiqinin deməli, hazırlanması yekunlaşır və hesab edirəm ki, yaxın günlərdə biz onu geniş ictimaiyyətə təqdim edəcəyik. Bu mobil tətbiq etmənin mahiyyəti ondan ibarətdir ki, bu yalnız informativ bir mobil tətbiq etmə olmayacaq. Bu mobil tətbiq etmə eyni zamanda miqrasiya xidmətinin göstərdiyi bütün xidmətləri mobil telefon vasitəsilə deməli, faydalanmaq imkanı yaradır. Yəni bu mobil tətbiq etmədən istifadə etməklə əcnəbi ölkəmizə daxil olarkən, deməli, olduğu yer üzrə qeydiyyat, əgər ölkəmizdə deyək ki, 15 günə artıq qalmaq istəyir, ya daimi yaşamaq istəyirsə, müvəqqəti olma müddətinin uzadılması, yəni vizanın uzadılması, yaşama icazələrinin alınması üçün də bu mobil tətbiq etmə vasitəsi ilə müraciət edə biləcək. Telefonun kamerasını işə salmaqla sərhəd keçmə sənədinin suretinin şəklini çəkəcək, müvafiq sistemə yükləyəcək.